Xalq artisti Röya Ayxan ötən gün vəfat edən əməkdar artist Aygün bəylərin məzarına əklil göndərib. Xalq artisti həmin fotonu paylaşaraq bildirib ki, sənətkar ruhunuz şad olsun, çox heyif, sizinlə tanış ola bilmədik. İnanıram ki, siz məni çox istəyərdiniz. Çünki biz sizi sevirdik. Qeyd edək ki, hər iki xanım ifaçı arasında qalmaqal yaşanmışdı. Hətta qalmaqal məhkəmələrə kimi gedib çıxmışdı. Tarzən Rövşən Qurbanov mərhum əməkdar artist Aygün bəylərlə bağlı xatirələrini bölüşüb. Bu barədə musiqiçi Xəzər axşamı verilişində qonaq olarkən danışıb. İfaçı Aygün bəylərin 20 il bundan əvvəl onunla söhbəti zamanı tez öləcəyini söylədiyini bildirib. O bildirdi ki, vəziyyəti yaxşı deyil. Hələ 20 il qabaq deyirdi ki, tez öləcəm. Sual verdim ki, niyə? Dərin insanlar tez dünyasını dəyişir cavabını verdi.